Hocam sabahınız hayırlı olsun hürmetli izleyiciler. Mayan 26'sında seher seher Nesirbaz sahilinin sahilindeyim. Yolun ağırlığını unutmak, stresten uzaklaşmak için çay sesine ihtiyacım var. Sahilin sesi gür çıxır. Sesimi sıxmağa imkan vermir, məcbur qalıb sesimi biraz yüksəldirəm. Nə qədər yağışlar yağsa da Nəsirbaz sahil illənmədi. Dondur, ağab, bax, daşdan daşa dəyib, köpürlüyə köpürlüyə. Milyon illərdir ki, buradan axıb gedir. Sahil kənarına tez-tez müraciət edirəm. Son dəfədən sonra sahilin yan yörəsi çox otlanıb. Hər iki sahilində otlar bir iki qarış var. Hələ sahilin o bir tərəfində baldırqanlar, səhləf güllərini görürəm. Sahilin kənarında bir adacıqda da süsən gülləri. Biz buna ilan qılıncı deyirik. Bunun müxtəlif növləri olur. Mürəkkəbi rəngli olanlar var. Sarı, biraz tünd. Çox kövrək olur. Mahnısı da var hələ bana. Süsən sümbül bitirmişəm. Timsaha oxşayan kötüyümüz də hələ buradadır. Sahil suyun səviyyəsi qalxsa aparacaq bunu. Bugündən yağıntılı havalar yerin aydın havalara dövrəlir. İsti olsa dağda qar ərisə Nəsirbaz sahilin səviyyəsi 2-3 qat bundan çox olacaq. Hələlik yağış suyundan, bulaq suyundan qidalanıb suyunun səviyyəsini bu qədər yer çatdıra bilir. Yazda, qışda atlamaçlarla bu taydan o taya geçə bilirdim. İndi taya geçmək üçün əməlli başlı çırmanmaq lazım. Həm də Nəsirbaz sahilin suyu çox soyuq olur. Yayda belə bu sayda çimmək çətinlik yaradır. Dağa yaxındır. 6-7 km axmamış çatır Nəsirbaz sahilinə. Ancaq Şilan çayı 20-30 km axır. Günəş şüasının suların içidir. Lalələr də bəzi yerdə açıb, ancaq qum-qumadır. İsti olan kimi bir-iki günə partlayıb açılacaq. Bu gün hamıdan tez gəlmişəm. Günlər uzanıb. Gün gün ortada artık. Gün bir gəliş qalxı bir fikdə. Səhər səhər saat 5-in yarısından qalxırıq. Sonra da evdə vaxt keçmir. Nə çox elə vaxt olur ki, bir işin qılpından yapışasan, nə də elə az. Məcburən çıxıb yola, çətin yola yavaş-yavaş gəlirik. Salamat qalın. Növbəti videolarda yenə görüşərik.